dövrede 20. asırda böyle kent olan bu inkişaf edilmiş devlette. Harada görülür bu. Xaçmaz rayonunun Alekseyevka kent sakinleri gileylidir. Onlar kentin həll olunmayan problemlerini sadalayırlar. Su bıraksınlar, cemaat sulasın, yolumuzu düzeltsinler, gaz versinler bize. Axır bizim köhnü yolumuz it günündedir. Biz köhnü yoldan istifadə edə bilmirik, şıxlar yolundan. Əlbəttə ki, acınacaqlıdır, çox vəziyyət. Çox, çox pisdir. Kənddə ən başlıca problem sudur. Sakinlər nə içməyə, nə də həyat suvarmağa su tapdıqlarını deyirlər. Sahələr yanır. Bugün sabah gələcək su pulu ver, nalog ver. Bunu əkib bəcərib satıb, nəsə xeyir almayanlarsa, hardan versin bu cəmaat? Gəlir, işıq pulun verir. Kəsir işığı, cəmaatın işığı yoxdur. İşıq pulun vermir deyə işığı kəsir. Hardan versin? Ağac quruyur, sahə quruyur, pomidor quruyur, heç nə yoxdur. Yollar o gündə. Əsas bu cəmaatı bu suyu versin, bu cəmaat suyun sahəsini sulaya bilsin də. Su problemi. 2-3 nəfər adam üçün su bıraxırlar. Bir əcdaha çıxır burada Tahir deyən. Qardaş, 250 litr su verirlər, yazırlar, limit verir burada ki, 250 litr hər vupska 250 litr. 100 litr suya bıraxar, yer bıraxmaz. Kimsə zəng elədi? Ancaq zəng keçdi. Finankəs zəng elədi. Elə bir ki, bura ancaq açılımlar üçündür. Biz cəmaat deyirik də. Biri villa tikib kanal üstündə qaz saxlayırız da. Bizim kənddə içim, biz onu istifadə edirik içmək üçün. Qaz saxlayırız o kanal üstündə. Setkalı üçün, kanal üstündə. Qardaş, biz dərdimizi kimə deməliyik? Kəndə aylıq 300 kubmetr su ayrıldığı halda 100 kubmetr belə verilmədiyini deyən sakinlər aidiyyatı qurumlara dəfələrlə müraciət edirlər. Rasim var, bələdiyə işləyəm sulara baxıb. Rasim pulu verir buna, limit açıb biz üçün 300 litr. 300 litrdən cəmi baxıb biz kəndə gələn su. Buyur, bu da cəmaat. Qalmışa yayın gününü zülmə, əzəbə. Bizə heç kim baxan yox qardaş. Baxan yoxdur, ay cəmat, biz neçə dəfələrini mən dəfələr nazirliyə zəngləmişəm, dəfələrini rayona zəngləmişəm. Bir də Rasimlə danışan dedi ki, bu Yadullah pasiyan bizə zəng edir ki, bu Yadullah, bu nə istəyir bu şeydən, ay mən nə istəyirəm, bu cəmat yazıdır, su istəyirəm, su. Xaçmaz rayon icra hakimiyyətinin kənddəki nümayəndəliyindən sakinlərin hələ indi müraciət etdiyini, məsələnin araşdırıldığını deyiblər. Bəli, bir saat öncə sizdən öncə müraciət eləmişdilər, rəsmi olaraq müraciət ediblər. Bu məsələ ilə bağlı artıq araşdırma gedir, rayon icra hakimiyyətinin müraciəti olunub, yəqin ki, qısa müddət ərzində öz həllini tapacaq. Çəkiliş getdiyi vaxt kəndə gedib çatmasa da kanallarda suyun səviyyəsi qalxmağa başlamışdı. Necə deyərlər, su gələn arxa bir də gələr. Fikir qarəsən, bax filmlə deyincə maaş. Bu su çəkilişə görə indi bıraxırdı. İndi bıraxdılar. İndi bir su var idi burada. Su yox öyle ki. Bir tane zəng edirlər ki çəkiliş gəlir. Yani çəkiliş Tahirdə bir tane zəngdir. Çəkiliş gəlir su bırak. Ve oradan yol var. Gəlir oradan koşur, o yolla da çıxır gidir. Güya ki bu su var idi burada. Gəlir bir başqa bir xəbərsiz gəldi çək buranı. Bu suyun 1/5-i yox. Ve su, bu suda gördən gəlir.